Qızlar, hal-hazırda saat 1 olur. Mənim isə yuxum gəlmir. Yuxum qaçıb. Çünki o qədər sevincliyim ki, bu günlərim. Bu sevinclimin də səbəbkarı, mənim qalbi gözəl olan, özü də qalbi də gözəl olan sevinç bacımdır. O qədər başım işə gücə qarışıb, qızlar, videonu yükləmişəm. Birinci baxdım ki, görüm ə, baxış varmı, kim nə yazıb. Ancaq sonra başım da işə qarışdı, bilirsiniz də ki yeni köçmüşəm, işim, gücüm çoxdur. Yəni artıq baxmadım. Dedim sonra baxaram. Sonra yenə baxanda gördüm ki, bacılarımızdan biri yazıb ki, "Bəs Sevinç bacım, səni ustadisunda paylaşıb." Elə onun oxuyandan sonra başımı qaldırdım, gördüm ki, o dayanmadan mənim abunələrim artır, izlənməm artır. İnanın, o qədər həyəcanlandım ki, baldım da bu günləri birlikdə idik baldımmla. Elə Balcımla da biraz mağazaya getdik, bir iki şey almağa. Sonra yenidən girdim kanala, yenidən baxıram. Deyirəm balcıma deyirəm ki, ay Allah, yəni ki gözmə ilə bilmirəm də ki, abunəm artır, izlənməm artır. Biri yəni çox sevindim. Burdan sevinç bacıma çox, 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 çox təşəkkürümü bildirirəm. Çox sağ olsun, var olsun. Bilmirəm vallahi. Yəni Allah bacımızın qəlbinə görə versin. Çox gözəl, çox gözəl qəlbi var imiş bacımızın. Nə bilirəm, yəni hər adam eləməz də, hər nə bilirəm, vallahi, yəni hər o qədər insanın qəlbi geniş olmalıdır ki, qəlbi böyük olmalıdır ki, bunu etsin. Nə bilsin, vallahi, çox təşəkkürümü bildirirəm, sevinç bacım sənə çox-çox. O qədər sevindim ki, bu günləri inanın ki, mən yəni İnana bilməzsiniz ki, bayaq baxıram ki, artıq 1000 abunə olmağa bir şey qalmayıb də. Bəlkə də indi deyərsiz ki, nədir ki 1000 abunə? İnsanların 20.000, 30.000, 50.000, 60.000 abunəsi var. Ancaq bu mənim üçün, yəni böyük-böyük bir şeydir. Yeni başlayan qızlar birillər də. Yəni bu bizim üçün böyük bir şeydir. Mən 2 ay yarımdır də, 3 ay deyil hələ başladığım. Çox yeniyik, necə çəkmək lazımdır bilmirik, həyecanlanırıq ə təbi ki bu yeni başlayanların hər birində olur. Yəni bu 1000 abuneyə çatmağın da, yəni özü böyük bir şeydir də. Yəni baxıram, indi 1000 abunə deyirə, deyirəm, hal-hazırda 1000 abunə deyiləm. Amma görürəm ki, yəni bir şey qalməyib də 1000 abunə olmağa. Çox sevinirəm, qızlar, çox sevinirəm. Videonu hazırlayırdım sabah üçün. Gördüm yoxsa heç yoxum gəlmir. Bu günləri çox da bir şeylə çəkə bilməmişəm, qızlar. Yen yəni, çox da bir şeylə çəkə bilməmişəm bu günləri. Çünki başım qarışıq oldu. Market alış-verişi, nə bilərəm, uşaqları məktəbə apar, gətir. Yəni həmişə çox həyecanlı idim, qızlar. Açığını deyim, nə yalan deyim, çox həyecanlı idim. Bugünkü vlogda yəqin ki məni üzürlü hesab edərsiniz. Mən buna qızlar ən başda paylaşacağam. Ən birinci paylaşacağam bunu. Sonra ə, çəkdiklərimi bu videonun arxasınca paylaşacağam. Burdan bacıma sonsuz-sonsuz təşəkkürümü bildirirəm. Öpürəm bacımı. Bağırma basıram. İlk ə, inanın qızlar, hal-hazırda danışdıqca ə, tüklərim bizbiz -biz olur. Çox həyəcanlanıram. Hamı yatır evdə, mənim yoxum gəlmir. Görək ki ə, qona mebelinin içini düzənləyəcəktim. Şıqlarımız söndü, qızlar. Mən də belə gətirdim, şam yandırdım. Uşaqların başı qarışsın, darıxdılar, elədilər. Hə, işıqlar çox gec yandı. Yanandan sonra da, da həvəsim olmadı da, çünki yorğun oldum. Getmir, olmaz da. Sabahları edərəm, bir də gecə-gecə etməyim. Biləziz bacılarım, bilmirəm ki, nə danışım, hardan başlayım, hardan bitirəm yine deyəcəklər ki, yazırlar ora ki, çox danışırsan, bilmirəm. Bu günləri məni üzürlə hesab edin. Ürəyimdən keçənləri, qəlbimdən keçənləri demək istədim, sevincimizlə də bölüşmək istədim. Abunə olanlara hər kəsə, hər kəsə öz təşəkkürümü bildirirəm. Abunə olan əlləriniz var olsun, dərd görməsin. Qızlar bütün yorumlarınızı keç oxudum, hamısına da cavab yazdım. Cavab yazdım. Allah bütün kimlər ki ev arzusundadır. Allah hamıya ev qismət eləsin qızlar. Mənim də yaxınlarım, mənim də əzizlərim bilirlər ki, mən də çox əziyyət çəkmişəm. Yəni əvvəl qaldığım ev olub, mama gelin. Yəni çox təmirsiz. Bilənlər bilirlər də, məni tanıyanlar. Yəni mənim lovğalıqla, ədəbiyətlə inanın keçarım yoxdur, qızlar. Tanıyanlar onu da bilirlər. E, necə yerdə qaldıq mə ilk başda, camalın balaca olanda, yeni ailə quranda. Sonra kirayə çıxdıq. Neçə il kirayədə qaldıq. Bu evi də 3 ildir qızlar almışıq. Yorumlarda yazılır yeni ev. Yəni yeni ev deyil, sadəcə təmirim yenidir. Evi 3 ildir almışıq əm bunu bildirmək istədim. İnşallah canlı yayım açacam qızlar. Başım açılsın. Nə suallar olsa, inşallah orada sual cavab videosu kimi edəri, cavablandıraram. Sadəcə bildirmək istəyirəm ki, biz evi 3 ildir almışıq. Evim yeni deyil. Sadəcə evim çox-çox təmirsiz idi. Sıfır təmirsiz bu illəri evimi təmir etdirdik. 3 ay rayonda qaldım. Sonra da uşaqların məktəbinə görə gəlməli oldu. 2 ayda, 2 aydan da biraz çoxda kirayədə qaldım. Şükür ki, evimizə yığıldıq. Təbii ki, qızlar özünüz də görəcəksiniz. Yəni mənim çox da əşyalarım yoxdur. Sağlıq, sağlamatlıq olsun. İnşallah onları da alarıq. Mən çox danışdım, artıq 6 dəqiqəni keçib. Sadəcə sevincmizi sizlerle görüşmək istədim. Sevinç bacıma sonsuz-sonsuz təşəkkürüm bildirmək istədim dəstəyi üçün. Var olsun. Allah gül balalarını qorusun. Allah Rəvan balamıza şəfa versin, ya Rəbbim. Allah bacımıza uzun ömür, can sağlığı versin. Ona da yoldaşına da ki, balaların üzərində olsunlar. Əsas da Rəvan balamızın üzerində olsunlar. Allah onlara sağlam can qismət eləsin. Ağırmasınlar, acymasınlar ki, balalarını baxıb böyütməyə bacarsınlar. Çox sağ ol, sevec bacım. Burdan sənə öpürəm, bağrıma basıram. Belə qızlar burdakı bu günləri bir iki şey almışdım. Onları göstərmək istəyirdim. Sizə tez bunlardır göstərim. Sizlə sağollaşım bu videonun da sonuna. Bu günləri çox az bir şey çəkə bilmişəm də onların sizlərlə paylaşacağam. Bəs siz bilirsiz də ki, şkafın içini aldım bunları, düzənləyəcəy yox idi də. Yəni qablarla elə qoymaq istəmədim qazanları, qabları. Bilmirəm bu nədir, adını da bilmirəm vallahi. Yəni şkafların içinə sərmək üçün. Əslində ağ rəngdə istəyirdim ancaq olmadı də şəffaf istəyirdim olmadı çox gəzdim qızlar üç bunları almamışdım qabaqda evə köçməmisdən qabaq da niçə yerə baxmışdım yox qoydu elə bunlar bunun qızılı rəngi var idi da dedim ev olmaz da hələ ki alım 3 dənə bunu aldım belə bir nə bilim qaşıq aldım soğan belə də qarışdırmaq üçün taxta aldım yeni sonra belə qazan altlıqları aldım 2 dənə belə nə bilim 1 manat idi qızlar. 3 dənədir, 4 dənədir. Belə qavlardan aldım. Bunların içinə nar qoyub atacağam dondurucu. Bir də bıçaq almışam. Bir də qızlar belə bıçaqlar aldım. Bunu 3 manat 50 qəpiyə üstündə də var. Bu isə 1 manat idi. Balcın dedi mən almışam bundan. 1 manatda da olsa çox qəşəng bıçaqdır dedi. Mən də aldım. Bu qədər qızlar. Sözü uzatmıyam. Sizlərlə burada həm açılış etdim, etmiş oldum. Həm sevinç bacıma, həm də bütün abunə olanlara bacımı qırmayıb. Bacımı sayib mənə dəstək olmaq üçün kanalıma gəldiyiniz üçün çox təşəkkür bildirəm bir daha sizlərə. Çox sağ olun, var olun. İnşallah ki mən də bacardığım qədər gözəl videolar çəkərəm, vloglar çəkərəm, sizlerle paylaşaram. Təbii ki yeniyəm, hələ yavaş-yavaş öyrənirəm. Sevinç bacımın sayəsində, belə gözəl bacılarımızın sayəsində belə qızlar. Sağollaşıram sizlərlə. Gecəniz xeyirə qalsın özünüzdən məğiyyət olun. İnşallah gələn vlogda görüşərik. Yeni gündən hamınızı salamlayıram. Kanalıma xoş geldiniz. Qızlar, bu gündə işləri görməyə davam edirəm. İndi hal-hazırda divanın içini təmizləyəcəm, bazanı təmizləyəcəm. Bura paltarlarımızı, yəni hal-hazırda geyinmədiyimiz paltarları, pastelləri bunları yığacağam ə dediyim kimi keçən qrupda da demişdim, bəlkə də demişəm. Yəni hal-hazırda nə mənim yataq mebeli, nə də uşaqların yataq mebeli yoxdur. Yəni hal-hazırda bunu almağa imkanımız yoxdur. Otaqlar yəni boşdur. Ona görə də geyinəcək paltarlarımızı hal-hazırda geyindiklərimizi əldə saxlayacağam. Ancaq bura geyinmədiklərinizi yəni pal paltarıdır, nə bilim, geyim paltarıdır, pastiyadır, onları bura yığacam. İnşallah imkan olduqdan sonra yavaş-yavaş alarıq. Yəni bunun heç tənəsmirəndə, yəni sonra deyirsiz ki, Fatimə, niyə göstərmirsən yataq otağını və ya da uşaqların otağını? Sadəcə orda yoxdur. Yəni yataq mebelimiz yoxdur. Nə bizdə, nə də uşaqlarda yoxdur. Ona görə də hələ ki otaqlar boşdur, qızlar. Yəni ki mənim ə, yataq mebel olmadığı üçün, yəni hazırda paltarımı yığacaq bir yerim olmadığı üçün, ə, bir də neşlərin də yəni əldə qalmasını istəmirəm. Oradan da nəyisə çıxartmaq, tapmaq elə çətin olur. Ona görə də elə bu bazanın içərisinə nə gedə, nə yerləşə, bura yığacam. İndi başlayım işimə. zəmtə tərə tripod almamışam. İnşallah ki alaram tripod. Ondan sonra rahat olar mənə. İndi bir yerə söykəmişəm telefonu. İndi bir ətrafım, içini təmizliyirəm. <laughs> Qızlar mən bunları belə yerləşdirdim. Ancaq hələ tam bitirməmişəm işimi. Ömərgilin qrupunda yazdılar ki, bu gün hazırlıq olmayacaq. Ona görə də Ömər 12-də bir eşitmə üç dərsdən çıxacaq. Mən də indi 12-nin yardısıdır. Gedim Öməri gətirim, Camal da məktəbə getsin. Sonra işlərimi davam etdirərəm. Qızlar belə tez-tez yığdım paltarları. Düzdür, hələ qoyası şeylər var. Bura da belə uşaqların paltallarından qoydum. İndi baldızım gəlib, baldızım belə bir şey verdi bizə ki, hələ ki yığımağa da əldə olan paltarları biz qura bilmədik. dedim özün gəl bunu qur, sağ olsun. Gəldi. İndi bunu qursun baldızım. Heç olmasa əlimizdə olan paltarları bura qoyarıq ki, rahat götürək. Belə sağ olsun baldızım yığdı. Heçməsə xeyləm şey qoyaram bunun içərisinə. Burda beşlik yer də var. Uşaqların köynəklərini zədə belə ordan asaram. Bir abstraktların. Qiyməti də 13 manat alıblar, amma çeçər, neçə ildi də? Hə, artıq bir 2 ildən çoxdur ki, alıblar bunu. Sağ olsun, gətirdi ki, istifadə elə. şamının səhər qızlar, qızlar hal-hazırda saat 8-in yarısıdır. İnanın ki, axşam necə oldu, heç xəbərim olmadı. Bir tərəfdən evi yığışdırmağa çalışıram, bir tərəfdən Öməri məktəbdən gətir, Camalı apar, yenidən gəl Camalı gətir. Ancaq yolda oluram, evdə də düzgün iş görmək olmur. Gə əynimi geyinirəm, qaçaqaça gedirəm, gəlirəm, təzədən əynimi dəyiş. Birə çətin oldu bugünkü gün mənə. Çünki evdə də işim çox olduğu üçün mənim üçün çətin oldu. Yaxşı ki uşaqlara tətildir 5 gün. İndi bilmirəm, yuxarı siniflərə də tətil olacaq, olmayacaq. Olsa lap yaxşı olar. Məndə heç olmasa 5 gün işlərimi görərəm ki, bilərəm ki evdən çıxmayacam. Çünki belə evdən çıxanda mənə çətin olur. Elə yoldaşımla görüşdük Camalın məktəbdən çıxan vaxtı. Markətə girdik, biraz tələsdik çünki Camal məktəbdən çıxacaqdı da ki uşaq qalmasın orada qaranlıqda 7 eşləmiş çıxır. Ona görə tələsdik bir iki şeyləri unutduq. Gedim də yoldaşma ki, onları da özün alarsan. Nə bilim toyuqdur, sosiska, kolbasa, belə də desən yumru düyüm yox idi. Gərey bakım produktların içində qalan produktların. Hə belə bir ki şey qaldı, eyb olmaz. Onları da özü alar. Belə evə lazım olan şeylər aldıq. Bunu demək istəyirəm qızlar. Biz arazə girdik. Biz əsasən rahat marketdən alırıq, bazarlığı oradan edirik də. Ancaq bu günləri hərdən olur arazada gerərik. Bu gün arazə girdik. Orda da 30 manat bazarlık edənə bu 3 kiloluk paraşoklar, kilo yarımlıq paraşokların qiymətinə verilirdi. Bizim də bazarlığımız 100 manatdan çox tutdu. Belə bir ki biz 3 dəfə belə də endirimdə olan məhsul ala bilərdik. Ona görə bizdən 2 dənə paraşok götürdük, həm rəngli, həm də ağ, amma verdik buna kilo yarımlıqların elə belə ki pulunu. Onlar məncə 8 neçə idi, 9-a yaxın idi, bax belə bir şey idi. Bunlar da desən 17 manat neçəsə qəpi idi. İndi bu bilmirəm çeki hardadır. Ancaq yəni dedik ki, kassada qaz. Kilo yarımlığının qiymətinə gəlir bu 3 kiloluq. Bir də belə də evə südtdü, yumurtadı, çaydı, nə biləm birhas belə konfetlər aldıq evə. Hər şey bahalaşıb qızlar, inanın ki, əzotmaq mümkün deyil konfetlərə. Bilmirsən nə alasan, nə yəsən ki, büdcəvə uyğun olsun da. Mən də dedim baxma da, indi evə gələn elyən olacaq, yeni təmirdən çıxıb ev gələn olacaq. Ona görə də dedim konfet alım evə biraz. Nə bilim, inan ki, özünüz bilirsiniz də ki, qızlar necə qalxıb da qiymətlər. Nə bilim, Allah hamımızın köməyi olsun. Çətindir. Belə düyü aldım. Bir az pesoq, biraz uşaqlara banan, mandarin, üzüm. Meyvələr orada yaxşıdır arazda. Mən arazın nə bilim meyvələrinə xoşum gəlir. Həm uyğun qiyməti olur arazda. Yaxşı olur. Belə qızlar gördünüz kimi bir iki şey aldıq. Dedim sizlər üçün də çəkim. Sonra bunları yerləşdirim hamsını. Ha, bir də soğan aldıq. Soğan aldıq. Bir də qızlar tez bazar yoldaşım ət almışdı bu günləri. İnanın ki heç o əti də yerləşdirə bilməmişəm əti də. Çünki vaxtım olmadı. Belə sür süvmügündən astım, belə az qodda qoydum, kəfnini alıb, pomidor atdım, soğan atdım belə iri-iri də dedim bişsin, yeyərək çünki belə də nə bilmirem, yemək bişirməyə, nə bilmirem, vaxtlar, inan ki, vaxtı da bilmədim. Tez basar astım, yoldaşım dedi, "Onsa mənim də hələ aclığım yoxdur, sonra edərsən." Yoldaşım Öməri Mamaqil'dən götürəndə Mamaqilə qoymuşdum, Öməri getmişdik. Bildim ki, gec gələcəyik. Birəm Mamaqil qatıq veriblər, sağ olsunlar. Payları artıq olsun. Ürəyim də doğa istəyir, ancaq necə vaxt eləyəcəm o doğanı bişirməyə onu da bilmirəm. Amma inşallah bişirərəm. Bu gün vaxt etmərəm, sabah da gündüz vaxtım olmaz. İnşallah sabah axşama bişirərəm. İndi qızlar buraları yer yığış etdim. Görüm nə iş görürəm. Bu gün axşam istəyirəm ki hamı yatandan sonra ə, mətbəx mebelini yığışdırım. Yoldaşım televizor da qoşdu. Onu da göstərim. Daha doğrusu qızlar televizoru qoşmuşdu, ancaq belə divara vurdu bu günləri. Birə qəşəng səliqəli oldu. Uşaqlar da oturublar, televizora baxırlar. İkisi də belə hələ ki qarışıqdı, tam çəkə bilmirəm. Çünki hələ səliqəyə salmamışam. Baxın, yerə zirzi bil tökülüb, onları da təmizləməliyəm. Hər yer qarışıqdı hələ ki. İşıqlarımız söndü, qızlar oturmuşuq qaranlıqda. Artıq saat yarımı var ki, işıqlar sönüb. Bilmirik, nə isə yəqin qəza olub ki, işıqlar sönüb. Çünki heç vaxt sönən deyil. Yəni çox belə də nadir halda olar ki, gündüz nə isə bir yarım saat, nə bilim, belə. Ancaq artıq işıqlar saat yarımıdır sönülüdür. Biz də yeməyimizi yeyəcək. Məndə qaranlıqda olsa qabları yudum, dedim qalmasın da. İstirdim ki, bu günləri xona mebelini da han yatandan sonra uşaqlar da yatar, xona bebelini yığışdırım. Ancaq artıq saat 10-dur, mən də yorulmuşam. Da bu günləri edə bilməyəcəm. Artıq qaranlıqda oturub da aşığı gözləməyin də bir mənası yoxdur. Pərləri də açam. Artıq dedim, hə, bir stəkan da özümə çay süzdüm, dedim çay içim bir stəkan. Burada da sizlerle sağollaşım qızlar. Bu günləri nə çəkdim, nə etdim bilmirəm. İnşallah axşam hazırlayaram videonu, səhər qoyaram yükləməyə. Düzdür, çox da yəni bir şeylər evdə yerləşdirə bilmədim əşyaları tam. İnşallah zamanla yerləşdirərəm, yerləşdirdikcə də sizlərə də çəkərəm. Əziz bacılarım, sağ olun. İnşallah gələn bloqda görüşərik.